Salam hörmətli abituriyentlər. İkinci qruplar üçün nəzərdə tutulmuş DİM sınaq 20 testlərinin icrasına başlayırıq. 14-cü sınağın bir Şirvanşahlar və Eldənizlər, Atabəylər dövlətlərinə aid ümumi cəhətə aid deyil. A. Gürcülərlə mübarizə aparılması. B. Azərbaycanın şimalında yaranması. C. Klassik orta əsrlərdə mövcud olması. D. Xidmət müqabilində torpaqların paylanması. E. Osmanlılara qarşı müharibədə iştirak etməsi. Verilən cavablardan E variantıdır. Yəni həm Şirvanşahlar, həm Eldənizlər dövlətinin oxşarlığı ola bilməz. Çünki Şirvanşahlar dövləti Osmanlılara qarşı müharibədə iştirak etmişdir. Konkret olaraq 1402-ci il Ankara döyüşündə Teymurilərlə bir yerdə. Amma Eldənizlər dövləti Osmanlılara qarşı hər hansı bir mübarizə iştirak etməmişdir. İkinci sual. Sxemə əsasən Çar Rusiyasının Şimali Azərbaycanda apardığı işğalların xronoloji ardıcıllığını tamamlayın. Qazax Şəmsəddin. Qazax Şəmsəddin 1801-ci ildə, Qazax Şəmsəddindən sonra Car Balakən 1803-cü ildə işğal olunmuşdur. Bundan sonra Gəncə 1804, Qarabağ 1805-ci il Kürəkçay müqaviləsi ilə. Üçüncü sualımız, deməli, konferansın qərarlarını tamamlayın. Almaniyanın ərazisi işğal zonalına bölündü. Ələ keçirilmiş faşist rəhbərləri beynəlxalq tribunala verildi. Verilən şərtlər 1945-ci ilin iyul avqustunda keçirilən Potsdam konferansının qərarlarına aiddir. Görək verilən cavablardan hansı belə deyək də düzgün cavabı əks etdirir. Almaniya ərazisi 5də 1-ini itirirdi. Xeyr. Deməli BMT-nin iş qaydaları müəyyənləşdi. Xeyr. Ərazisində 2 dövlət yaradıldı. Xeyr. Almaniyanın dövlət sərhədləri qəti olaraq müəyyənləndi. Bəli, Potsdam konferansına görə Almaniyanın sərhədləri dəqiq olaraq müəyyən edildi. Növbəti sualımız deməli 4. İngiltərədə 1642-1646-cı ildə vətəndaş müharibəsi dövründə hüquqlar haqqında bil qəbul edildi. Xeyr, vətəndaş müharibəsindən sonradır. Parlament deməli hərbi istat haqqında qanun qəbul etdi. Bəli. Şotlandiya ilə birləşmə haqqında qərar qəbul etmişdir. Xeyr, o 1707-ci ildə olmuşdur. Kral ordusu məğlub edildi. Bəli, 1645-ci il Neybüsü döyüşündə. Cavab burada 2-4 Y variantı, 4-cü sual. 5-ci sualımız, Ermənistan ordusunun Azərbaycanın Qarabağ bölgəsində qanunsuz məskunlaşmış birləşmələri silahlı yerə qoymalı, tərk silah olmalı, Azərbaycandan tamamilə deməli çıxarılmalıdır. Deməli, verilənlər hansı əməliyyatın nəticəsinə əldə olmuş razılıqdır? A. 4 günlük müharibə nəticəsində xeyr, qisas əməliyyatı xeyr, Tovuz döyüşlərinin xeyr, Daşaltı əməliyyatının xeyr, lokal xarakterli antiterror əməliyyatının bəli 2023-cü ilin sentyabrında lokal xarakterli antiterror tədbirlərinin belə deyək də əldə olunan razılığa aiddir. 6-cı sualımız, xəritədə rəqəmlərlə verilmiş dövlətlərə aid olanları müəyyən edin. Deməli, xəritədə verilmişdir 1 Osmanlı dövləti, Beriyası 2 Rusiya. Deməli, burada Tənzimat-ı Xeyriyyə həyata keçirilmişdir Osmanlı dövləti, Respospolita dövlətinin bölüşdürməsini işğal etmişdir. Deməli, Rusiya dövləti təşəbbüskar olmuşdur. Sonra 18-ci əsrdə konstitusiyalı monarxiya çevrilmişdir. 18-ci əsrdə konstitusiyalı monarxiya çevrilmişdir. Heç bir dövlət bunlardan. 1-ci Napoleonla sülh sazişi imzalanmışdır. 1-ci Napoleonla sülh müqaviləsi imzalanmışdır. Deməli, Rusiya dövlətinə aiddir. Bu, deməli, Tilsit müqaviləsidir. Navarin dəniz döyüşündə İngiltərə və Fransa tərəfindən məğlub edilmişdir. Bu, Osmanlı dövlətinə aiddir. Deməli, 1827-ci ildə. Beləliklə, 1AE, 2, burada olacaq BD. Cavab burada B variantı. Növbəti sualımız, uyğunluğunu müəyyən edin. Deməli, böyük dəyənək, mədəni inqilab, şanlı inqilab. Deməli, böyük dəyənək siyasəti ABŞ-a aiddir. Mədəni inqilab Çinə aiddir. Mao Tse-tung hakimiyyət dövrünə. Şanlı inqilab, deməli, şanlı inqilab aiddir, İngiltərəyə aiddir. Deməli, beləliklə verilənlər içərisində 1C, deməli, 1C, yox, üzr verilənlər içərisində, deməli, verilənlər içərisində 8-ci sualda
8-ci sualda bir dəqiqə. Bir D olacaq. Bir D böyük dəyənək. Bir sualı yox. Bir. Bir deməli, bir gedəcək burada B. Bəli, bir B gedəcək. Bir B gedəcək. Mədəni İnqilab 2 Çinə aiddir. Şanlı İnqilab İngiltərə 3 Aya aiddir. Cavab A variantıdır. Deməli bir də 7-ci sualımız üstündə yadımızdan çıxıb burada. Altdan biri başa keçmişik. 18-14-cü əsrlərə aid müdafiə tikilisi deyil burada. Gülüstan türbəsi. Türbə bir növ qəbristanlığı xatırladır. Yəni müdafiə tikilisi deyil. 9-cu sual. Növbəti sualımız burada. Sultan sxemdə adları verilmiş tarixi şəxsiyyətin fəaliyyətinə oxşarlıq. Sultan Əhməd, Qara Yusif, Uzun Həsən. Osmanlılarla sülh müqaviləsi imzalanmışdır. Xeyr. Vergi sahəsində qanunnamə qəbul etmişdir. Xeyr. Əmir Teymur tərəfindən məğlub edilmişdir. Xeyr. Yeni dövlət yaratmaları. Xeyr. Teymurlara qarşı mübarizə aparılmışdır. Bəli, hər üç hökmdar Teymurlara qarşı mübarizə aparılmışdır. 10-cu sualımız. Deməli, Səfəvilər dövlətinə aid hadisə nəticə əlaqələrinin doğru göstərildiyi cavabları müəyyən edin. Birinci İstanbul müqaviləsi imzalanmış Səfəvilərin Azərbaycanın böyük hissəsi itirilməsi. Bəli, düzdür, 1590-cı il sülh müqaviləsi, İstanbul müqaviləsi Səfəvilər üçün ən ağır müqavilə olmuşdur. Birinci Şah Abbasın hizbi islahatlar keçirilməsi, tayfa müxtəlif polisin yaradılması, xeyr, səhvdir, ləğv edilmişdir. Qəzvin müqaviləsinin imzalanması, Ərəb İraqı Səfəvilərin hakimiyyətində qalması, xeyr, bu da səhvdir, Osmanlılarda qaldı. Şah Süleyman Ruslarla müqavilə imzalanması, Rus tacirlərlə gömrüksüz ticarət hüququ, bəli, düzdür, 1667-ci il müqaviləsinə görə. Rusiyanın Şimali Qafqazda qalalar inşa etməsi, Rusiya Səfəvilər münaqişəsinin baş verməsi 1653-1662-ci illərdə. 1, 4, 5 verilənlər 10-cu sualın cavabı 1, 4, 5. 11-ci sual. İkinci Dünya Müharibəsindən sonra SSRİ-də, yəni 1945-ci ildən SSRİ-də pul islahatı keçirildi, bəli. Düzgün cavab budur. 1945-ci ildən sonra SSRİ-də pul islahatı həyata keçirilmişdir. 12-ci sual. Birinci Göytür İmperiyası Uyğur xalqına fərqli olaraq Çini asılı vəziyyətə hər iki dövlət salmışdır. Tibetləri məğlub etmişdir Uyğur xalqanlığı. Bizansa qarşı mübarizə aparmışdır. Bəli, 12-ci sual C bəndidir. 6-cı əsrin 50-ci illərində Çinə qarşı müharibə aparmışdır. Paleolit və mezolit dövrünə aid ümumi cəhətlər 12-ci sual. Qəbilə icması deməli mövcud olmuşdur. Bəli, hər iki dövrdə qəbilə icması mövcud olur. Yeni insan tipi neolit dövründə yaranmamışdır, paleolitdə yaranmışdır. Axirət gününə inamın yaranması paleolitdə olmuşdur. İnsanların yığıcılıq və ovçuluqla məxsus olması bəli, düzdür. Cəmiyyətdə kişilərin mövqeyinin güclənməsi heç bir dövrə aid deyil. Cavab 1, 4, 12-ci sual. 14-cü sual. 1992-ci il imzalanmış Daşkənd müqaviləsinə görə SSRİ süqut etdi. Xeyr, 1991-ci ildə aiddir. Nüvə silahına nəzarəti Rusiya özündə saxladı. Bəli, 1992-ci ildə imzalanmış Daşkənd müqaviləsinə görə. 15-ci sual. Xəritədə ulduzlarla verilmiş rayonlarla bağlı oxşar cəhətləri müəyyən edin. Deməli, xəritədə 15-ci sualda deməli verilmişdir burada Laçın rayonu, bir də burada verilmişdir Ağdam rayonu. Laçın və Ağdam rayonları. Deməli, Laçın və Ağdam rayonları verilmişdir. Baxa görüm cavablarda nə istəyir? 15-ci sualda lokal xarakterli deməli lokal xarakterli antiterror əməliyyatı nəticəsində ordunun nəzərə xeyr 44 günlük vətən müharibə ərazisində hərbi əməliyyatları aparılmışdır. Bəli, düzdür. Qarabağ İqtisadi rayonu ərazisinə daxil olan ərazilərdir. Xeyr, Şərqi Zəngəzura daxildir. 10 noyabr bəyannaməsinə görə azad edilmişdir. 10 noyabr bəli, düzdür. 2022-ci ilin sentyabrında düşmənin silahlı qüvvələr tərəfindən xeyr. Cavab burada 2-4, 15-ci sualın cavabı A variantı. 16-cı sual. Uyğunluğu müəyyən edin. Aqrar qanunlar 1900-cü il, 1912-ci il. Aqrar qanunlar 16-cı sualda. Deməli, dövlət kəndlərinə aid edilməsi bəli düzdür. 1900-cü il. Sonra
icma torpaqlarından nəsli istifadə mövcudi düzdür. 5 desiyen torpaq verilməsi qaydasının müəyyənləşdirilməsi xeyr, əvvəlki illərə aiddir. 1912-ci il, deməli 1912-ci il müvəqqəti mükəlləfiyyətlərin ləğv edilməsi bəli düzdür. Pay torpaqların məcburi sürətdə satın alınması bu da daxilidir. Bağ yerlərinə görə əlavə ödəniş tələb olunması xeyr. Cavab burada 1AB, 1AB, 2AB cavab D variantı. 15-ci əsrdən fərqli olaraq 16-cı əsrdə xidmət müqabilində irsi torpaq mülkiyyəti verilirdi, hər ikisində vardı. Sudan istifadə haqqında vergi almağa başlandı, hər iki əsrdə mövcud idi, 15-ci əsrdə var idi. Hökümdarın yanında məşvərətçi orqan fəaliyyət göstərirdi. 15-ci əsrdə xassəsi əsgərlər 15-ci əsrdə mövcud idi. Mərkəzləşmiş dövlət 16-cı əsrdə yaranmışdı. 15-ci əsrdə Azərbaycanda mərkəzləşmiş dövlət mövcud deyildi. 18-ci sual, mətnə əsasən tarixi prosesin nəticəsini müəyyən edin. Deməli, 1763-cü ildə qəbul edilmiş digər qanuna əsasən koloniyalara idxal olunan və ya ondan ixrac edilən bütün mallar İngilis gəmilərinə daşınmalı idi. Kral bəyannaməsi ilə kolonistlərə Apalaki dağlarından qərbdə yerləşən yerli tayfaların torpaqlarına köçmələri qadağan edilirdi. Şimali Amerikada müstəmləkələrinə həyata keçirilən məhdudlaşdırma siyasətini narazı artırdı. Mətnin nəticəsində Gent müqaviləsi imzalandı. Xeyr, bu 19-cu əsrə aiddir. 1814 hüquqlar haqqında bil qəbul edildi. Bu 1791-ci ilə aiddir. Konstitusiya 1787-ci ilə aiddir. Bəli, 1760 deməli 3-cü ildə, ondan sonra baş hadisədən sonra Boston çay qonalığı 1773-cü ildə baş vermişdir. Eyler-Venn diaqramına uyğun olan bəndləri tapın. Deməli, 19-cu əsr 1, 2, 1, 2. Deməli, bir dəqiqə. Uyğun tapın o dövrdə. Deməli, bir də sualları tam ekranda gətirək. Deməli, 19-cu əsr. Konstitusiya qəbul edilməsi, Krım müharibəsində iştirak etməsi, deməli, burada Dünya Balkanası adlanması, Mərkəzi Asiyanı işğal etməsi, Kanada öz dominiyonu verilməsi. Deməli, bir Fransadır, bir Fransa, deməli, buraya gedəcək. Konstitusiya qəbul edilməsi Osmanlı dövlətinə aiddir. Osmanlı dövlətinə aiddir. Sonra, Krım müharibəsində iştirak etməsi, Krım müharibəsində iştirak etməsi, Krım müharibəsində iştirak etməsi, deməli, hər üç dövlət aiddir. İngiltərədə, Fransada, Rusiyada iştirak etmişdir. Oxşara gedəcək bu, Krım müharibəsinə oxşar. Bu variantına gedəcək burada. Sonra gəldi burada Dünya Əməlxanası İngiltərəyə aiddir. İngiltərə aiddir 19-cu əsrdə. Sonra gəldi Mərkəzi Asiyanı işğal etməsi Rusiyaya aiddir. Gəldi burada Kanada dominion hüququ verilməsi İngiltərə aiddir. 1867-ci ilə aid. Deməli, burada gedəcək. 19-cu sualda 1 Osmanlı dövləti gedəcək, 2 Rusiya gedəcək, 3 İngiltərə gedəcək. Cavab burada B variantı. Nəsə bu sualda elə bilirəm ki, bir balaca belə deyək də çatışmamazlıq var. Dövlətlərin adı elə bir diaqramda qeyd olunmamışdır. 20-ci sual. Uyğunluq pozulmuşdur. Uyğunluq pozulmuşdur. Birinci Rusiya Qacar müharibəsində ruslara ciddi müqavimət göstərmişdir. İrəvan xanlığı düzdür. Küləkçə müqavilə imzalamaqla Rusiyanın tabe edilmişdir. Qarabağ şəkil düzdür. C bəndi Çar Rusiyası işğal etdiyi ilk xanlıq Gəncə xanlığı idi. Düzdür. Osmanlı ordusu Ruslara məğlub oldu Gömrük döyüşündə düzdür 1807-ci ildə. Bəndi Gülüstan müqaviləsi ilə Şimali Azərbaycan Çar Rusiyasının işğalı başa çatdı. Səhv variantı budur. Çünki Türkmənçay müqaviləsi imzalanması ilə Azərbaycan işğalı başa çatdırılmışdır. 21-ci sual. 1711-ci ildə Azov qalasını itirdi. 18-ci əsrin 60-cı illərdə sənaye çevrilişi baş verdi. 18-ci əsrin 70-ci illərdə müstəqil elan edildi. 19-cu əsrin ikinci yarısında vahid dövlətlərində birləşdirildi. Göstərilən heç bir dövlətə aid deyil. Göstərilənlərdən heç bir dövlətə aid deyil. Deməli, Azov qalasını 1711-ci ildə Rusiya itirmişdir. 60-cı illərində sənaye çevrilişi baş vermişdir. Sənaye çevrilişi baş vermişdir. Deməli, İngiltərədə baş vermişdir 18-ci əsrin
60-cı illərdə sənaye çevrilişi İngiltərədə baş vermişdir. 70-ci illərdə müstəqillik elan etmişdir. Bu ABŞ-dır 1776-cı ildə. Vahid halda birləşdirmişdir Almaniya dövlətidir. Yəni bunlardan burada verilənlərdən Osmanlı dövlətinə heç birinə aid deyil. 22-ci sual. Azərbaycan ordusunun həyata keçirdiyi Qisas adlı antiterror əməliyyatına aid deyil. Deməli, ermənilərin arasında yeni döyüş mövqeyi qurmaq istəmələri qarşısında alınmaq həyata keçirildi. Düzdür. Qırxqız və Sarbaba yüksəklikləri nəzarətimizə götürüldü. Düzdür. Qeyri-qanuni erməni silahlı birləşmələrinin bir neçə döyüş mövqeyi dağıdıldı. Düzdür. Laçın rayonu Sus və Zabuxt kəndləri işğalçılardan azad edildi. Bu aid deyil. Deməli, Qisas əməliyyatına aid deyil. Növbəti sualımız qədim Romadan fərqli olaraq qədim Yunanistanda. Deməli, azad yoxsullar müəyyən vəziyyət tuta bilər də hər ikisinə aiddir. Əhmənilərlə mübarizə Roma aparmayıb Yunanistan aparmışdır. Xristianlara açıq ibadət etməyə icazə verilmişdir. Xeyr, Yunanistanda da verilməmişdir. Makedoniya dövləti ilə mübarizə aparmışdır. Hər ikisi mübarizə aparmışdır. 6-cı əsrdə Ramazdan əvvəl azad yoxsul əhali vətəndaşlıq hüququ almışdır. Bəli, düzdür. Cavab burada 2, 5. 24-cü sual. Qaraqoyunlu dövlətin Səfəvilər dövlətinə oxşar cəhəti. Deməli, Ağqoyunlarla mübarizə aparmaları hər ikisi aparmışdır. Osmanlılar tərəfindən məğlub edilmələri, xeyr, Qaraqoyunlar Osmanlılar tərəfindən məğlub edilməmişdir. Şirvanşahlar asılalı hər iki dövlət salmışdır. Hakimiyyətlərin Şərqi Gürcüstana yaymaları, bəli, həm Qaraqoyunlu, həm də Səfəvilər yaymışdılar. Azərbaycana vaid dövlətə birləşdirməsi isə Səfəvilərə aiddir. Cavab 1, 3, 4. 25-ci sual. Deməli, sxemdə boş buraxılmış uyğun səbəbləri müəyyən edin. Almanların Qafqaza köçürülmələri, ermənilərin əməvilərin ənənəvi gəlib köçənin malda təsirinin ziyan dəyməsi, Ədirnə sülhü Osmanlıların Osmanlı dövlətində yaşayan ermənilərin Azərbaycana köçürülmələri. Almanların Qafqaza köçürülmələri Napolyon işğalçı müharibələri ilə bağlı idi 19-cu əsrin əvvəllərində. Ənənəvi yarım köçənin maldarlıq təsərrüfatına böyük ziyan vurulması, deməli, Rusların Şimali Azərbaycana köçürülməsi idi. Bəli, cavab burada 1, 4 idi. Növbəti sualımız 26-cı sual. Azərbaycanda 3-cü Respublika dövründə baş vermiş xronoloji arızaları deməli, müəyyən edin. Deməli, 3-cü Respublika dövrü. 3-cü Respublika dövrü əhatə edir. 1-ci Respublika dövrü Xalq Cümhuriyyəti, 2-ci Azərbaycan Xalq Cümhuriyyəti 1-ci Respublika dövrü, 2-ci Respublika dövrü Azərbaycan Sovet Sosialist Respublika dövrü, 3-cü Respublika 1991-ci ilin oktyabrında. 1-ci Qarabağ müharibəsinin bitməsi 1994-cü ilin mayı, Ateşkəs Bişkek sazişi 94-cü il, Qarabağ Dövlət Neft Fondunun təşkili 2002, ilk beynəlxalq təşkilat edilməsi 1991, senzuranın ləğvi 1998. Deməli 26-cı sualda 3, 1, 4, 2, 3, 1, 4, 2. 27-ci sual Azərbaycan Xalq Cümhuriyyətinə dövrdə olan tədbirlər, iqtisadi, xarici, mədəni tədbirlər. Deməli, hərbi nazirliyin yaradılması heç bir tədbirə aid deyildir. Bu hərbi tədbirə aiddir. Azad ticarətə icazə verilməsi bu iqtisadi tədbirə aiddir. Türk xalqlarının tarix fənninin tədbir edilməsi mədəni tədbirə aiddir. Türk xalqlarının tədbir edilməsi mədəni tədbirə aiddir. Paris Sülh Konfransının nümayəndəsinin göndərilməsi xarici tədbirə aiddir. Neft sənayesinin milliləşdirilməsi Azərbaycan Xalq Cümhuriyyəti olmayır. Deməli, cavab burada 1, B, 2, D, 3, C. Növbəti sualımız siyasi sualıdır. Əfəndilər, mütəcaziz bir ultimatum qarşısında qalmışıq. Burada təslimdən bəhs edirlər. Fəqət əfəndilər, təslim nə demək? Kimə tərki mövqe edirik? Bizə deyirlər ki, hududunuzu keçən ordunun başında Nicadi adında bir Türk komandanı durmuşdur. Rusiyadan gələn bu mütəsaviz ordu təxmin edirlər ki, ölüm qalım mücadiləsinə qalan Türkiyənin xilası üçün gedir. Əfəndilər, necə ki 1918-ci ildə Nuri Paşa indi də Türkiyə Azərbaycan xilaskarıdır.
amali milliyyətimizin təbliğ etdiyi müqəddəs bir məmləkətdir. Onun xilasına gedən qüvvət bizim məmnuniyyətlə yola salarıq. Fəqət bir şərtlə ki, bu qüvvət bizim hürriyyətimizi, istiqlaliyyətimizi çeynəməsin. Mənbədə baş vermiş şəxsin təmsil etdiyi dövlət idarəetmə formasını yazın. Deməli, bu Azərbaycan Xalq Cumhuriyyətinə aiddir o dövrdə. Parlament respublika idi. Məmməd Əmin Rəsulzadənin çıxışıdır. Azərbaycan Sovet işğalı ərəfəsində parlamentdə 27 apreldə çıxış etmişdir. Çıxışçının təmsil etdiyi dövlətin işğalın qarşısında almaqda çətinlik çəkməsi səbəblərdə ikisini yazın. Yəni çox səbəb yazmaq olar. Hökumət kabinetinin tezdə dəyişməsi, partiyalar arası rəqabət, kommunistlərin pozuluq fəaliyyəti, Qarabağda ermənilərin qiyam qaldırması. Çıxışçının təmsil etdiyi dövlətin hakimiyyəti Sovetlərə, kommunistlərə təsir edərkən irəli sürdüyü şərtlərdən ikisini yazın. Bir çox şərtlər vardı orada. Birinci, kommunistlərin yaratdığı hökumət müvəqqəti olmalı idi. 11-ci Qızıl Ordu Bakıya daxil olmamalı idi. Hökumət işində işləyən məmurlar yerində qalmalı idi. Azərbaycan ordusu olduğu kimi qalmalı idi. Bu qədər.